2 saniye. Ya da 106. Saman su. Məntəqə sədri. Kanal 13. Xoş gəlmişsiniz. Çox sağ olun. Necə? Adınız soyadınız. Yəni Fərid İsmayılov. Fərid İsmayılov kim olmalı? Əli Hüseyin. Kanal 13. Əli Hüseyin. Az işləyəm. Onu düşməyəm. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Gəl, buraya məndir. Gəl. Gəl. Paspotun gəlməsə? Gəl. Gəl. Bildirişini saxla özünüzə. Mən mən nə çəkəcəkdim, bəlkə mən... Hətta arka sallardan da səni. Dünya dağılın mı var? Tip bir şey de göstereceğim. Gösterelim. Artık gösterilir. Canlı verirsiniz. Harada da kanal bizde göstermiyor. Kanal 13 aktarsız taparsız. Necə? Kanal 13. Onu yani yıldırmak lazımdır da. Görünür siz Azərbaycan siyasətini izləmişsiniz. Azərbaycan siz başqa müstəqil televiziya tanıyırsınız, yəni? Burada. Buraya bax, buraya çıxın. Buraya mı? Azərbaycanda bütün televiziyaların olsun müstəqil, buraya. Buraya. Dayan bir de. Ay oğlum, o, siz dediniz pulunla da mı o maddi keçirin ayda, odur mu? Mən savasız insan şoförəm, elə. Mən öyrənməzsin. Aki, bəli. Oraya bax, bax orada yazılıqdır. Nağırmaq lazımdır. Oxuyursan maddarı, hə. Hə, bunu oraya tutur. Yəni, problem deyil, siz... 15 nəfərdən artıqa səs verə bilməzsiniz, aşağı səs verə bilərsiniz. Yuxarı verdiniz, deməli onda etibarsınız. Əziyyət çəkib gəlirsən, əziyyətin yerdə qalmaz. Mən bir nə adamı verirəm. Özün bilərsən, o səhər şəxsi şimdə. Oraya gedin, oraya, çərdən arxası, yerlə, üçqa dalar, kimə istəyirsiniz, ürəyini istəyirsəniz. Burada eləmə. Arxı, oxuyun, kimə istəyirsiniz, verir. Bu, mən bu hərəmi tanıyırım, atamıyorum. Okuya bilmirəm. Müşahidəçilərdən biri. Tanıdıqlarınız var mı? Tanıdığınız bələdiyəsi. Mən ümidə bir gül oxuyaram, siz səsinizi verin. Mən ümidə bir gül oxuyaram. Şöyə gəl, girmə içəri. Al, açıq yeri var. Mən adım hakim, hakim yazanda köyün içinin olmuşsun. Babasıram, bana dünya... Bu cür vətəndaşlara nə kimi yardım edin? Bilirsiniz? Daxil eləmə. Bax,
Siz niyə seçiciyə sprey vurmadınız? Nə? Seçicinin barmağına sprey vurulmadı. Seçiciyə sprey vurulmadı. Bax, artıq ikinci seçicidir ki, ona sprey vurulmur. Seçki təlimatını oxuyun. Siz vərəqi verən ki, ona sprey vurmalıydınız. Xahiş edirəm, birinci seçkiyə mane olmuram. Mən sizə seçkiyə mane olmuram. Siz sprey vurmadınız, seçki qanunu verir. Müşahidəsə, niyə müdaxilə eləmirsiniz? Kağız gətiribsə, kağızdır. Yox, sprey vurmalıydı. Seçki bülletini verəndən sonra sprey vurmalıydı. Niyə müdaxilə eləmirsiniz? Biz yalnız o vaxt edirik. Yox, siz necə yana görmədiniz? Siz niyə özünüz şərait yaratmırsınız? Siz niyə şərait yaratmırdınız? Bizim müstəqil yayın vermək üçün biz qrup çəkməliyik orada. Siz ən azından müdaxilə, nə oldu elə dördünüzə siz əyləşmişsiniz? Şəxsiyyət plastikasını əvəz edən olursa, təzə gənc gəlirsə, biz onun haqqında məlumat alırız. Onu demirik. Onu demirik biz. Siz sprey vurmadınız barmağına. Baxın, o masada var orada. Spreyi mən vurmuram, orada vurulmadı. Vurulmadı orada. O bayaqdan biz yoldaşı seçicini izləyirik. Necə yəni insanı bu seçkilərdir? Onu vurun da barmağına. Bu seçkilərdir. Necə yəni insanı görmədi? Seçki şəffaflığı deyil, sprey vurmalıydı. Bayaqdan ikinci, iki seçici, həmin oxuya bilməyən seçicinin də barmağına sprey vurulmadı. Vurulmamışdı, canlı yayımdır. Yani. Daha sonra müdaxilə edə bilmir. Necə yəni ola bilər? Bu seçkilərdir. Bu cinayət deyil, seçki cinayətidir bu. Siz bizə mane olursunuz. Biz sizə mane olmuruq, biz mətbuatıq, biz qeyd edirik. Niyə vurmamışsınız? Niyə vurmuşsunuz? Niyə seçkiləri saxtalaşdırırsınız? Bu seçki qanun vericilər siz riayət eləmirsiniz. Riayət eləmirsiniz. Sizin hələ o peçatlarınız məntiqə açılmamışdan qabaq o bülletinlər peçatda olmalıdır. Xeyr. Peçatda olmalıdır. Bizdə siz seçki təlimatını bilmirsiniz. Siz seçki təlimatını bilmirsiniz. Seçki qanunlarının heç birini bilmirsiniz. Siz iki vətəndaşı eyni kabinəyə salmağa da sizin ixtiyarınız yoxdur. Necə ola bilər?
İki rakça gel, okuyabilmirsen. Kraftan gelen seçicinin kömen bunu öğrendim. Ben size inandım ki dedim ki bu spreyi siz vurmamışsınız. İki seçicinin hiçbirine bu kayıt olmaz spreyi vurmuşsunuz. Gece yan olabilir. İki nefer ikisinde de. Şeffaflık da öyle odur da hiçbir şey unutulmuyor. Faç. Necə? Kamera. Bu bir başa yayımdır. Kamera lazımdır sizə. Nə yani lazımsa maşını da gətirə bilərik. Necə yəni telefonla çəkməyin? Sizə kim ötürür ki, mətbuatın işinə qarışırsınız? Mən sizin işinizə qarışanım da bir vətəndaşım. Mən deyirəm siz seçkini saxtalaşdırırsınız. İki vətəndaşın heç birinə sprey vurmamışsınız. Canlı yayımdır. Müdaxilə edə bilmirik. O sprey vurulmuyor. Ola bilər söhbət nədir? Bu seçkidir. Yaddan çıxdı. Necə yəni siz yaddan çıxdı? Yaddan çıxdılarsa siz sədri niyə qoyublar? Kim qoyub siz sədir? Salam. Şəkli şeydir. Oldu. Yox. Şuradan görün şutu. Sağ olun.
Niyə səhv məntəqəyə gəlmişsiniz? Niyə qışqırır orada? Yox. Siz bunlar müdaxilə edə bilmərsiniz. Necə müdaxilə edə bilmərsiniz? Mən birbaşa yayım verirəm. Sizə kim ixtiyar verir ki, mətbuatın işinə qarışasınız? Qətiyyən. Sizə kamera lazımsa, telefonu ver, get kameranı götür. Maşın arxasındadır. Kameranı çəkməyəcək, biz birbaşa yayım verəcək. Sizə kamera lazımsa... Xeyr. Siz texnologiyanı azərsiniz. Siz texnologiyanı nə bilmirsiniz? Canlı yayın nə edəm? Sən telefonu saxla. Necə? O bak orada. Gel, pasportun getir. Devlet televizyası deyil ki, bizim her bir imkanımız. Mane olma, mane olma. Biz buraya doğru.